Salam, her vaktiniz hayır olsun değerli dostlar. Bugün size 30 oktyabr 2020 yılın astroloji prognozlarını söyleyeceğim. Koç burcu. Yaxşı olar ki, ixtiyarınızda olan bu təqvimdə özünüzü çox da üzməyəsiniz. Əks təqdirdə səhətinizlə bağlı xoşagəlməzliklər mümkündür. İstənilən mübahisədən uzaq olun. Əsasən istirahət edin. Boğa burcu. Çox maraqlı bir gün yaşayacaqsınız. Bir tərəfdən hadisələrin zövqünüzlə uyğunlaşması, digər tərəfdən isə maraqlı insanlarla rastlaşmağınız ovqatınızı yüksəldəcək. Əkizlər bürcü. Yeni görüşlər üçün səmərəli vaxtdır. Yaxşı olar ki, əvvəlcədən təyin edilmiş işgüzar sövdələşmələri təxirə salmayasınız. Məhəbbətdə səmimi olun və kənar təsirlərə baş qoşmayın. Xərçəng bürcü. Bir qədər təzadlı məqamlar yaşayacağınız gözlənilir. Buna baxmayaraq yeni işgüzar əlaqələrə başlamağınız daxili nikbinliyinizi artıracaq. Təcrübəli adamlardan yararlanın. Şir bürcü. Dualarınızın sayını artırın. Mümkün qədər ziyarətgahlara baş çəkin. Çalışın ki, Tanrıya zidd olan hərəkətlərə yol verməyəsiniz. Belə etsəniz, ağrı acılarınız da soğuşub gedəcək. Bugün uzaq yola çıxmaq o qədər də məsləhət görülmür. Qız bürcü. Astroloji göstəricilər gün ərzində səhətinizlə bağlı problemlərin artacağını göstərir. Yaxşı olar ki, fiziki işləri təxirə salıb, daha çox istirahətə üstünlük verəsiniz. Bir də əsas vacib amil odur ki, gün ərzində özünüzü ac qoymamalısınız. Tərəzi bürcü. Ola bilsin ki, çoxdan görmədiyiniz xeyirxah adamlarla rastlaşasınız. Belə olarsa, öz problemləriniz haqqında onlara danışmaq olar. Bugün savab işlərinizin sayını artırın. Əqrəb bürcü. Deyirlər, insanın hər şeydən əli üzüləndə məhəbbət budağından yapışır. Ulduzlar da bu təqvim üçün sizə məhz həmin tövsiyələri təlqin edir. Qəlbinizi sevgisiz qoymayın, mərhəmət göstərin. Oxatan bürcü. Bir qayda olaraq bu ərəfə şəxsi işlərinizdə əsaslı dönüş yaradır. Lakin saat 14-dən sonra, yəni günorta 2-dən sonra bu mümkün ola bilər. O vaxta qədərsə istənilən mübahisədən yayınmalı, ölçülü-biçili danışmalısınız. Oğlaq bürcü. Təxminən saat 15-ə qədər özünüzü təmkinli apara bilsəniz, yəni günorta saat 3-ə qədər özünüzü təmkinli apara bilsəniz, gözlənilən təlatümlərdən qurtulacaqsınız. Sonrakı ərəfədə isə iki sürprizlə rastlaşacaqsınız. Onların biri pulla bağlıdır. Su tökən bürcü. Qeyri-adi heç nə gözlənilməsə də gününüzü maraqlı etmək üçün canfəşanlığınızı artırmalısınız. Darıxdığınız adamların əhatəsində olun. Keçmiş problemlərdən danışıb özünüzü yormayın. Və nəhayət sonuncu bürcümüz balıqlar. Kifayət qədər uğurlu gündür. İstər qarşılıqlı münasibətlərdə, istərsə də perspektivli sövdələşmələrdə, hətta maliyyə uğurlarına yetişməkdə ulduzlar sizə yaxından yardımcı olacaq, qoy olsun. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.